Salam, dəyərli Azərbaycanlılar, hər birinizi xoş gördük. Əgər kanalımıza abunə deyilsinizsə, buyurub kanalımıza abunə olub, bəyənmə düyməsini basa bilərsiniz. Sizinlə mən, siyasi bloger Orxan Ağayevdir. Bilirsiniz ki, klanlar arasında 3 aydan artıqdır ki, güclü mübahisələr gedir, güclü çəkişmələr gedir. Və heç kimə sir deyil ki, Allah şükür Paşazadənin Azərbaycanda banan biznesi var və monopoliyası var. Çünki bütün Azərbaycanda olan bananlar Allah şükür Paşazadəyə aiddir. O monopoliyaya o baxır. Və Bəylər Əyyubov istəyir ki, bu banan biznesini ələ keçirsin. Eləcə də öz qohumu Robertə deyir ki, bu banan biznesi sənlikdir. Və Allah şükür Paşazadə bundan xəbər tutandan sonra Bəylər Əyyubova zəng edir və deyir, sənin burnun çox uzanır. Sən mənim monopoliyama girişirsən. Bunların arasında mübahisə düşür və bu söhbət gedir çatır Prezident Administrasiyasına, eləcə də Arzu Əliyevanın həyat yoldaşı Səmədə. Səmədin ağlına gəlir ki, pomidordansa bananla məşğul olsam daha yaxşı olar. Və hər ikisində deyir ki, bundan sonra banan biznesi mənlikdir və keçir banan biznesinə. O gündən bu günə pomidor Səməd olur banan Səməd. Baxın, görün, hansı günlərə qalmışıq və kimlərin əlindəyik. Təşəkkür edirəm izlədiyiniz üçün.